Salam əziz və hörmətli izləyicilərim. Bu gün mən sizlərlə marshmallow reseptini bölüşəcəm. 10 qram jelatinin üzərinə 80 ml su əlavə edib 40-50 dəqiqə gözləyirəm ki, jelatin şişsin. Əlсиз də jelatin tez əriyən jelatindirsə, bir qədər vaxtınızı az sərf edəcəksiniz. Artıq 40 dəqiqə vaxt keçib, 200 qram şəkər tozunun üzərinə 70 ml su əlavə edib bişirərək Bu qayda ilə şirənin hazır olduğunu yoxlayırıq. Əgər sap kimi dartılırsa, deməli şirə hazırdır. Mən mikrodalğalı sobada jelatinin bir qədər ə, təxminən 30 saniyə isindirdim ki, ərisin. İsti şirəni jelatinin üzərinə əlavə edirik və mikser vasitəsilə qarışdırırıq. Təxminən mənə 4 dəqiqə vaxt lazım oldu ki, yəni istədiyim ə, qaydada, yəni ağarana qədər, bax bu qaydədə bəlkə nə qədər buxar sərf etdim. İndi isə soba qabının içərisinə streç yerləşdirmişəm və streçi də bitçi yağı ilə ə, hər tərəfinə bitçi yağ çəkmişəm. Bu qayda ilə üzərini də bağlayıb təxminən 4 saatlıq soyuducuya yerləşdirirəm. 2 xörək qaşığı крахмалın üzərinə 2 xörək qaşığı şəkər pudrası əlavə edirik beləlikdən keçirirəm ki, içərisində dünnəlik hissələri qalmasın. Artıq 4 saat vaxtımız keçdi. İndi isə biz maşmellamızı doğrayırıq. Gördüyünüz kimi bitki yağı çəkdiyimizə görə çox rahatlıqla da stressdən qopur. Kəsəcəyim daşığın üzərinə də saçər tozu ilə крахмал qarışığından əlavə edirəm və üzərindən də yenidən bu qaydayla əlavə edirəm və doğrayırıq. Qeyd etdim ki, mənim ə, əlavə etdiyim qab bir qədər böyük olduğundan nazik alınıbdı. Əgər siz qalın istəsəniz, qabınızı bir qədər kiçik götürün ki, Bir qədər qalın olsun. Budur. İnanın çadam kəsdiksə lap uşaq kimi oynamağı gəlir. Çox yumşaq. Çox dadlı, ləzzətli alınıbdı. Bir qədər qeyd etdiyim kimi nazik olduğundan mən nazik uzun sox kəsdim ki, Bax, belə də hərifdə hazırlamaq olar. 22 matçalka kimi yup yumşaq, üstə bir-birinə yapışmır. Bax, sizlər özünüz də gözlərinizin şahidi ola bilərsiniz. Oğucumuzda sıxdığımız zaman budur. Bir-birinə heçə yapışmır. stadına da söz ola bilməz. Sizlər də hazırlayın. Hazırlayanlara öncədən uğur olsun deyirəm. Videolarımı paylaşmağı, like etməyi, kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağlamlıqla qalın. Allah amanında, gələn görüşlərimizə qədər.